Hər gün özünü hesaba çək. Leysə minna, leysə minna, bizdən deyil. Mən ləm yuhasib nəfsəhu fi kulli yevm. Hər gün özünü hesaba çəkməyən adam. Əhl-i beytin dostu gərək hər gün qəlb evini təmizləsin. Hər gün. Necə təmizləsin? Baxsın, görsün içində nə pisliklər var hər gün. Baxmaq özü bəzən paklayır. Göz gəzdirirsən, sən məndə təkəbbür var. Xəbərdar oldun, bəs eləyir bəzən. Bəzən bəs eləyir. Necə günəş görürsən diri, fikrimizdə nə var? Belə hərəkətsiz yerləri, məsələn, torpağı, divarı günəş pak eləyir. Gün işığı dəydisə, pak olur. Qurutdu, pak eləyir. Elə də bizim ruhumuzda olan bu nəcasət baxış şüası ilə, baxışımızla ki, məndə bu var deyib dayanmaqla o paklanır. Məndə bu varı deyə biləsən.